Alimlər tarixdə ilk dəfə olaraq beyin ölümü baş verən zaman hansı nöqtənin qapandığını müəyyən ediblər. Ölümün beyin adlı bir qrup kimyavi maddənin orada elektrik dalğası yaratması nəticəsində baş verdiyi müəyyən edilib. Son araşdırmalara görə bu vəziyyət tərsine çevrilə bilər. Tədqiqatçılar iddia edir ki, beyin ölümü qarşısı alınan və geri qaytarıla bilən prosesdir. Fransadakı Paris Beyin İnstitutu bu cür ölüm zamanı baş verən kimyavi və elektrik aktivliyə ölçüb. Təcrübə nəticəsində də məlum olub ki, ölüm düşündüyümüz qədər sadə deyil. Belə ki, ölüm prosesinin beyində necə göründüyünü araşdırmaq üçün komanda cərrahi yolla kiçik zondları hüceyrə qruplarına, bəsiçanların beyinlərindəki ayrı-ayrı neyronlara yerləşdirib. İnstitutun apardığı araşdırmanın əsas məsul şəxsi Severin Mahon ölüm anının ani bir hadisə olmadığını və bir nöqtəyə qədər geri qaytarıla bilən uzun bir proses olduğunu müəyyən edib. Biz hələ geri dönüş nöqtəsinin hard olduğunu dəqiq bilmirik, deyə Ali. bildirip.